Dünyanın bakirə çağları getdi. Daha oksigen də saxtadır, saxta. Dünya, dünya deyil, supermarketdir, hamı satıcıdır, hər yemiş saxta. Burada şüarlar var, endirimlər var, sevincilər bahadır, qəmlər ucuzdur. Məsələn, necədir görün bu şüarı? Üç əzlaq istəsən, biri pulsuzdur. Vitrinlər önündə donub qalarsan, şüarlar çığırar, məni al deyə, 100 metr nəsimi dərs alsan, bir şüşə Lorkanın qanı hədiyyə. Burada sədaqətlər düzülüb rəfə, yazılıb toxunmaq qətiyyən olmaz. Xoruz banlacan gündə 3 dəfə Piotr 100 məsih satar, yorulmaz. Vitrində tozlanır namuslu olmaq, vitrində tozlanır qeyrətli ürək. Neyiniyək, namusa sponsor tapaq, neyiniyək, ürəyə klip çəkdirək. Ay dünya, hər yanı kışqaqda dünya, ay yalancı dünya, ay saxta dünya, ay qərəz dünyası, ay kin dünyası, ay market dünyası, vitrin dünyası. Sən şair qətrinə möhür bassan da, şeirin kitabını bağlasan da, sən milyon il şairi qandallasan da, şeiri zirzəmədə saxlasan da sən, bir şair nəfəsi gedib gəlirsə, bir uşaq bircə bənd şeiri bilirsə, şairlər qazacaq sənin qəbrini. Bir gecə şairlər küçüyə çıxıb, sənin mərsiyəni oxuyar, market. Bizə uzatdığın çiçəkləri gibi sənin kəfənini toxuyar, market. Bezib, qəzəblənib, hirslənib, doyub, mən səni Eyfeldən astıracaqam, sənə kassalardan baş daşı qoyub səni vitrinlərdə bastıracaqam. Nəyə alınsansa qaytaracaqsan, sinənin üstünə çıxacaqam sənin, əlimin altında yalvaracaqsan, alnına bir şeir sıxacaqam sənin. Dükkanlar hamısı batacaq yasa, bu market dünyası iflas olacaq, elə çıxıracaq ağrıdan kassa, oban meşəni bəyaz olacaq. Yalacaq başına şeir raketlər, vitrinlər söz altında dağılacaqlar, yetim qalacaqlar mini marketlər gəbərib, qurtquşa yem olacaqlar. Ay, pozğun dünyanın pozğun qarısı, dollar dolar onlar heç bir şey demə, sənə bağlanıbdır cənnət qapısı, yeri, cəhənnəmi, düz cəhənnəmi. Sağ olun.